Balakən rayonunun kolxoz bazarının qarşısındakı küçədə həyət yanıb, satışa çıxarılır. Satışa çıxarılan ev gördüyünüz bazarın qarşısıdır, həmin küçədədir. Obyekt tikmək üçün sərfəli yerdə yerləşir. Kubikdən tikilən bir evdir. Qeyd etdiyim tam yolun kənarında yerləşir. Obyekt üçün sərfəli yerdədir. Yer səviyyəsindən 4 pilləkən yuxarıdadır. Orta təmirlidir. İki yataq otağı, bir qonaq otağı, mətbəxdir. Qeyd etdiyim kimi orta təmirlidir. İki otaq, bir mətbəx, girəcəkdə zal. Hamamı içəridədir. Qiyməti 1 milyon altında qeyd olunacaqdır. Bu ofisimiz Heydər Əliyev prospektində yerləşir. İki mərtəbəli binanın birinci mərtəbəsidir. Heydər Əliyev prospekti 61 nömrəli binadır. Yeddi ildir bu işlə fəaliyyət göstərən rəsmi qaydada. Kirayə müqavilələri, beh müqavilələri, yəni peçatlı ştamplı, peçatımız, ştamplımız, nəzarət kitabçamız. Hər bir sənət rəsmi açdırılır. Əmlakınızın saçında gecikmələr varsa bu ofisə müraciət edə bilərsiniz, gördüyünüz ofisə. Hər bir gördüyüm işin cavabdehliyinə özüm cavabdeyəm. Satışa qoyulan hər hansı bir əmlak bazar qiymətlərinə uyğun gələrsa tez bir zamanda əmlakımızı bizim vasitəmizlə sata bilərsiniz.